Heç nəyə baxmayaraq İran hadisələrin gedişatını hərbi münaqişəyə doğru yönəltməyə davam etsə, Azərbaycan Tehrana düşünmək üçün bir həftə vaxt verəcək. Əgər bu da bəzi başbilən mollaların ağlını başına gətirməsə, Bakı İranı dörd bir tərəfdən hədəf alacaq. Hazırda Azərbaycanın əlində olan kozurlar demək olar ki, heç kimdə yoxdur. Birincisi və ən əsası gücünü bütün dünyaya yetərincə Qarabağda göstərə bilən elə Azərbaycanın öz qalib ordusu, digər tərəfdən dünyanın aparıcı güclər arasında yer aldığı Türkiyə ordusu, bir tərəfdən İsrail, bir tərəfdən də İranı bəyənməyənlər koalisiyası. Onu qeyd edək ki, hazırda bu formal koalisiyaya onlarla güclü dövlət daxildir. Bu sözləri Axarazda Ukraynalı politoloq Aleksey Baroninka bildirib. Artıq düşünmək belə istəmirəm ki, İran üçün nə demək olar. Bunu hazırda Tehranda oturanlar da çox gözəl anlayır və sözsüz ki, bu yaxın günlərdə İran hakimiyyət qüvvələrini təmsil edən şəxslərin dilindən yumşalmış ritorikanın şahidi olacağıq. Bu bir narazılıq siqnalı idi. İran çox gözəl anlayır ki, Bakının arxasında bütün dünya durduğu zaman onların arxasında qorxudan titriyən Ermənistan gizlənir, deyə politoloq qeyd edib.